Fransız heykəltaraş Mauro Korda illər boyu qəribə və unikal olanı təmsil etməkdən zövq alıb. Bu da onun bir rəssam kimi ən mürəkkəb mövzulara müraciət etməsinə səbəb olub. Bugündən isə Bakı sakinləri və paytaxtımıza gələn qonaqlar Mauro Kordanın əsərləri ilə tanış olmaq imkanı qazanırlar. Heydər Əliyev mərkəzində Fransız heykəltaraşın sərgisinin açılış mərasimində çıxış edən mərkəzin direktoru Anar Ələkbərov bugündən etibarən bir müddətdir ki, üzərində işin aparıldığı layihənin incəsənət həvəskarlarına təqdim edildiyini dedi. Fransa ilə Azərbaycan arasında əlaqələrin günü-gündən inkişaf etdiyini qeyd edən Anar Ələkbərovun sözlərinə görə, həm Heydər Əliyev fondu, həm də Heydər Əliyev mərkəzi Fransa ilə mədəniyyət sahəsində bir çox layihələr icra edib. Heydər Əliyev mərkəzində bundan əvvəl də Fransanın rəssam və heykəltaraşlarının əsərləri nümayiş olunub. Bugün də təqdim edilən növbəti layihə incəsənət həvəskarları üçün maraqlı olacaq. Sərginin kuratoru Mark Haşım sərginin belə möhtəşəm məkanda təşkilindən şərəf duyduqlarını söylədi və Mauro Kordanın əsərlərinin nümayişi üçün yaradılan fürsətə görə minnətdarlığını ifadə etdi. Əsərlərim onlarla tanış olanların qəlbində iz qoyacaq. Bu sözləri isə sərginin müəllifi Mauro Korda dedi. O, əsərlərinə məxsus olan üslubun Fransada orta əsrlərdən əsasını götürən heykəltaraşlıq ənənələrinə məxsus olduğunu diqqətə çatdırdı. Sonra sərgi ilə tanışlıq oldu. Sərgidə müəllifin 40-adək əsəri nümayiş olunur. Kordanın yaradıcılığında portret janrı mühüm yer tutur. O, yaratdığı əsərlərlə insanın daxili aləmini ən müxtəlif mühit və vəziyyətlərdə açır və buna nail olmaq üçün bürünc, keramika, dəmir, mərmər və digər müxtəlif materiallardan istifadə edir. Mauro Korda yaradıcılığında heyvanlar aləmində xüsusi yer verir. Bu əsərlər bir sıra heyvan növlərinin sürətlə tükənməsi kimi qlobal məsələlərə diqqət yönəltmək məqsədi daşıyır. Heykəltaraş, vəhşi təbiət və ya zooparklardakı adi heyvan növlərinin tezliklə onun təqdim etdiyi fantastik məxluqlar kimi görünə biləcəyi mesajını verir. Heydər Əliyev mərkəzindəki sərgi sentyabrın 15-nədək davam edəcək. Mehriban Əfəndiyeva, Elxan Axundov, xəbərlər.